İlqəm Əskərov oğlu Kürdoğlu Əskərovun onun haqqında səsləndirdiyi ittihamlara münasibət bildirib. Teleqrafın yerli bürosuna açıqlama verən Dilqəm Əskərov deyib ki, oğlunun müalicəyə ehtiyacı var. Qızlarım, digər oğlum ondan imtina edib. Heç kim telefonunu açmır, heç kim evinə qoymur. Ortada qalan bir mənəm. Mən də körpə uşaqların xatirinə çalışıram, nəsə kömək edim. Hər pis yola gedir, özü kimi ətrafı var. Pis vərdişlərə qoşulub. Heç bir ata istəməz ki, oğlu belə olsun. Dilqəm Əskərov oğluna böhtan atması və balta ilə öldürmək iddialarına da münasibət bildirib. Mənim yanımda balaca oğlum da olub. Bu adamın ağlı itib. Mən balta götürüb 3 balaca nəvəmin üzərinə gedərəm. Mənim firmada tüfəngim var. Gedib polisə məlumat verib ki, tüfənglə gəlib üstümə. Orada da kamera var. Baxıblar, heç nə yoxdur. Mən niyə getməliyəm onun üzərinə balta ilə? Balaca oğluma yaxınlıqdakı kəhrizdən su çəkirik. Yaxınlıqda olur. Oradan telefonla çəkib nə gəlir danışır. Bu adamın həkimə ehtiyacı var. Mən Şuşa türməsində olanda köməklik üçün pul vermişdilər. Oğlum puldan müəyyən məbləğ uğurlayıb. İndi də deyir, evi satıram, maşını satıram və s. Kürdoğlunun adına heç nə yoxdur. Onu narahat edən əsas məsələlər əmlakdır deyə Dilqəm Əskərov əlavə edib.